Rüstem Muradov hardan bilir ki, Rusiya hərbçiləri 5 ildən sonra da Qarabağda qalacaqlar? Axı bu onun səlahiyyətinə aid olmayan məsələdir. Unikalor xəbər verir ki, bunu Millaza açıqlamasında Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu deyib. Politolog bildirir ki, Kasabokovun təyinatından dərhal sonra İrəvana gedib Ermənistan Müdafiə Naziri Arşak Karapetyanla görüşməsi Kremlin Bakıya xoş olmayan mesajıdır. 10 noyabr razılaşmasına görə tərəflərdən biri, yəni Azərbaycan istəməsə, 5 ildən sonra Rusiya hərbçiləri Qarabağı tərk etməlidirlər. Biz buna hazırlaşırıq, bunun Rüstəm Muradov da bilməmiş deyil. Rusiyalı rəsmilər doğru olaraq Sühməranlı kontingentin uzadılması barədə heç nə demir, açıqlama vermirlər. Ancaq onlar bu barədə bağlı qapılar arxasında danışırlar. Rüstəm Muradov da bu barədə məhz komandanlığından eşidib və eşitdiklərinə əsasən Rusiyanın Qarabağda hələ çox qalacağını bildirib. Rüstəm Muradov yerinə təyin olan Mikhail Kasabokovun təyinatından dərhal sonra Bakıya gəlmək əvəzinə İrəvana gedib, Ermənistan Müdafiə Naziri Arşak Karapetyanla görüşməsi Kremlin Bakıya xoş olmayan mesajıdır. Azərbaycan ərazisində xidmət edəcək komandanlığın Qarabağdakı fəaliyyətini ilk əvvə Ermənistan Müdafiə Naziri ilə müzakirə etməsi Kremlin Azərbaycanın ərazi bütövlüyünə qarşı növbəti təxribatıdır. Qeyd edək ki, Rusiyanın Qarabağdakı Sühməranlı kontingentinin keçmiş komandiri Rüstəm Muradov doğulduğu Dağıstana qayıtdıqdan sonra Mahaçqala şəhərində Vətən Qəhrəmanları Keşikçiləri Təşkilatının üzvləri ilə görüşüb və deyib ki, Sühməramlı kontingentin Qarabağda yerləşmə müddəti uzadılacaq. Sühməramlılar Azərbaycan, Ermənistan və Rusiya tərəfinin imzaladığı razılaşmaya əsasən münaqişənin bitməsindən sonra 5 il ərzində Qarabağda olacaq. Bu müddətdən sonra onların Qarabağda qalma müddətinin uzadılması barədə qərar veriləcək deyə o bildirib. Videonu bəyənməyi və paylaşmağı unutmayın. Rəyləriniz bizim üçün önəmlidir.